Abşeron rayonu Fatmaya qəsəbəsi Safxoz 2 adlanan ərazidə yaşayan sakinlər qaynar xəttimizə müraciət ünvanlayaraq həyat şəraitlərinin çətin olduğunu bildiriblər. Vasitəmizlə aidiyyatı qurumlardan kömək istəyən sakinlər deyir ki, yaşadıkları Şəhid Qafar Əliyev adına olan küçədə üzləşdikləri problemlər bir deyil, iki deyil. Bununla bağlı video görüntünü də redaksiyamıza Qarabağ qazisi 3-cü qrup Əlil Cavid Musayev göndərib. Videodan da aydın görünür ki, sakinlər məhəllənin su, kanalizasiya, yol problemlərinin məngənəsində gözdən könüldən uzaqda yaşayırlar. Ərazidə çirkəb sularının axıdılması üçün 3-dən artıq kanalizasiya xətti qurulsa da, xətlər sistemə qoşulmadığından kanalizasiya suları həyətlərə dolur. Üstü açıq lüklar da məhəllənin göz muncuğudur sanki. Ağzı açıq olan zibillə dolub daşan kanalizasiya xətləri hər gün bu yolla hərəkət edən sürücülərin əsl kabusuna çevrilib. Bundan başqa yollarda axşam saatlarında işıqların olmaması da ayrı bir dərddir. Qaranlıq çökən kimi sahibsiz itlərin məkanına çevrilir buralar. Nəticədə də ac itlər yollardakı sakinləri hədəf alırlar. Bir sözlə, sakinlər mövcud vəziyyətin düzəlməsi üçün dəfələrlə aidiyyatı qurumlara müraciət ediblər. Amma nə baxan var, nə maraqlanan. Qeyd edək ki, məlum mövzu ilə qarşı tərəfin də fikirlərini dərc etməyə hazırıq. Abşeron rayonu Fatmaya qəsəbəsi Safxoz 2 Şəhid Qafar Əliyev adına olan bir küçədir, 12-ci döngə. Mənim özüm 2-ci Qarabağ qazisi, 3-cü qrup Əlil qazi Musayev Cavid. Küçəmizin belə bir problemi var. Gördüyünüz kimi Nuh əyyamından qalma quyulardan istifadə edirik. Küçədə də yaşayış var. Baxın, bu evlər zədər hamısı yaşayış yerlərdir. Hamısında da adam yaşayır. Küçənin başından ta axıra qədər bir dənə düzənməli işıqlandırma dirəyi yoxdur. İnstitutun həyətindən axşam olanda tülkü, çaqqal, it insanların üstündən hücuma keçir. Mənim özüm yoldaşım iş adamıyıq. İşə gedib gəlirik, müalicəyə gedirik. Tək mən yox, qonşularımızın hər birisi işə gedib gəlirlər. İşıqlandırma dirəyi yoxdur, telefon işığından istifadə edib yol gedirik. Yenə axırda xahişimiz budur ki, bu küçəni nəzərə alsınlar. Əsas işıqlandırma, kanalizasiya, su problemi həll olunsun. Çünki yüzü yaya gedir, yayda da vafşem su tapılmaz varlıq olurdu. Yələ keçmək olmur. Bilmirik neyiniyə, kimdən istifadə edir. Məcbur olduq, cibimizdən pul verib maşın gətizdirək. Günay Salayeva, Elxan Vahitov, Patrul AZ.